Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Əliağa Vahid küçəsində düz yolun qırağında 8 mərtəbəli binanın 2-ci mərtəbəsində 42 kvadrat mənzilimiz satışa çıxmışdı. Mənzilimiz qazlı binada yerləşir. Qiymət 65 min manat. Zal studiyadır. Bura mətbəx hissəsidir. Tökmə mərmərdir. Döşəmə isti döşəmədir. Bura mənzilimizin giriş qapısıdır. Mənzilimiz xudmani mənzildir. Sanitar qovşaq bir yerdədir. Qazlı binadır. Burada mənzilimizin yataq otağı. Mənzilimiz Masazır qəsəbəsi Əliağa Vahid küçəsində yerləşir. 8 mərtəbəli binanın 2-ci mərtəbəsində ümumi sahəsi 42 kvadrat metrdir. Qiymət 65 min manat. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrəmiz var. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.